Bakıda məhkəmədən qaçan təqsirləndirilən şəxs saxlanılıb. Keçirilən əməliyyat axtarış tədbirləri ilə məhkəmə zalından qaçan şəxs müəyyən olunaraq saxlanılıb. Həmin şəxs aidiyyatı üzrə təhvil verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən fakt təsdiqlənib. Qeyd edək ki, iyulun 20-sində Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı 1976-cı il təvəllüdlü Tərlan Həsənov narkotik vasitələrin daşınmasına görə saxlanılıb. Daha sonra o iyulun 21-də Suraxanı rayon məhkəməsinə gətirilib. Amma təqsirləndirilən şəxs prosesdən əvvəl məhkəmə zalından qaçıb.